Cənubi Qafqazda nəqliyyat kommunikasiya əlaqələrinin bərpası və regional inteqrasiya perspektivləri yenidən ön plana çıxıb. Ermənistan rəsmilərinin son açıqlamaları göstərir ki, İrəvan yaxın illərdə Azərbaycan və Türkiyə ilə sərhədlərin açılması, həmçinin regional nəqliyyat marşrutlarının fəaliyyətə başlaması istiqamətində irəliləyiş əldə olunacağını gözləyir. Bu proses eyni zamanda Orta Dəhlizin inkişafı, Avropa ilə Asiya arasında yük daşımaların genişləndirilməsi və regionun tranzit imkanlarının artırılması baxımından da əhəmiyyətli hesab olunur. Ermənistanın Xarici İşlər Nazirinin müavini Van Kostanyan bildirib ki, ölkəsi 2030-cu ilədək Türkiyə və Azərbaycanla sərhədlərin, eləcə də nəqliyyat kommunikasiya xətlərinin açılacağını gözləyir. Onun sözlərinə görə bu proses nəzarətdə tutulandan daha tez də baş verə bilər və İrəvan regional nəqliyyat təşəbbüsləri üzərində işini davam etdirir. Kostanyan qeyd edib ki, Ermənistan qonşu ölkələrin yanaşmalarında daha açıq mövqeyinin müşahidə olunduğunu hesab edir. O, Azərbaycanın Ermənistan yükləri üçün dəmir yol əlaqələrinin açmasına hazır olduğunu bəyan etməsinə, həmçinin Türkiyə tərəfindən Ermənistan mallarının öz ərazilərindən tranziti ilə bağlı verilən son siqnallara diqqət çəkib. Ermənistan rəsmisinin sözlərinə görə, hazırda ABŞ tərəfdaşları ilə birlikdə TRIP layihəsi üzrə hüquqi hazırlıq işləri yekunlaşmaq üzrədir. Paralel olaraq layihənin texniki iqtisadi əsaslandırılması hazırlanır və burada əsas diqqət dəmir yol nəqliyyatının inkişafına yönəldilib. Bununla yanaşı Ermənistan Avropa İttifaqı ilə nəqliyyat infrastrukturunun modernləşdirilməsi istiqamətində əməkdaşlığını davam etdirir. Bu əməkdaşlıq çərçivəsində avtomobil yollarının yenilənməsi, yeni sərhəd keçid məntəqələrinin yaradılması və logistika imkanlarının genişləndirilməsi nəzərdə tutulur. Kostanyan bildirib ki, Ermənistan Orta Dəhlizin öz ərazisindən keçən hissəsində yüklərin maneəsiz hərəkətini təmin etməyə hazırlaşır. Bunun üçün rəqəmsal həllərin tətbiqi, gömrük prosedurlarının sadələşdirilməsi və müvafiq hüquqi bazaların təkmilləşdirilməsi istiqamətində işlər aparılır. Bu prosesdə Avropa İttifaqının texniki və institusional dəstəyindən istifadə olunması da planlaşdırılır. Son illərdə Orta Dəhliz Avropa ilə Mərkəzi Asiya və Çin arasında alternativ yük daşıma marşrutu kimi strateji əhəmiyyət qazanıb. Regional kommunikasiyaların açılması ilə bağlı müzakirələr də məhz bu nəqliyyat marşrutunun səmərəliliyinin artırılması kontekstində aparılır. Hazırda regionda nəqliyyat kommunikasiya əlaqələrinin bərpası ilə bağlı müzakirələr davam edir. Ermənistan tərəfi sərhədlərin və nəqliyyat xətlərinin açılmasının iqtisadi əməkdaşlığın genişlənməsinə, yük daşımaların artırılmasına və regional inteqrasiyanın dərinləşməsinə töhfə verəcəyini bildirir. Bununla yanaşı layihələrin gələcək icrası tərəflər arasında əldə olunacaq razılaşmalardan və yaradılacaq hüquqi texniki mexanizmlərdən asılı olacaq.